Baxsınlar, bəs ciblərindən işlədilər. Biraz da zəhmətkeşlər üçün işlətsinlər də. Gəlin gedək, görək. Buradan Şamaxınkaya qədər getməyə imkan var. Yasamal rayonu Moskva prospekti istiqamətindəki piyada səkisi uzun müddətli yararsız vəziyyətdədir. Səkiyə döşənmiş beton piltələr qırılıb, bir çox yerdə çatlar və çökəkliklər əmələ gəlib. Hər gün yüzlərlə insanın istifadə etdiyi bu yol piyadalar üçün ciddi narahatlıq yaradır. Başdan ayağa problemdir. Bu səki deyil. Buna kənd yolunda biz tərəflərdə deyirlər daşlı yollarla yol getməyi. Eyni ilə vəziyyət. Mənim qızım bax bu kinostudiyanın qabağından düzü buracan. Demək olar ki, hər gün bu yolu keçirəm də. Oradan bura bütün daşlar yerindən oynayıb. Necə problem yarar? Hoppana gəlirəm qızım oradan. Yaxşı, yol istəmir demir ki, obyekti sök, yol çək. Heç olmasa bu olan yola qulluq olunsun da. Bir dənə iş var ki, burada piltələr düşübdür. Onları haç qoyub, bərf eləyərlər, heç bir gün çəkməz. Prosto cəmaata incidirlər, bax, üzü bəri hamısı düşüb piltələr. Mən elə bil ki, hər gün səhər bir böyük müayinəyə aşıb, gedib avtobusa çatıram. Məsələ ilə bağlı Yasamal rayon icra hakimiyyətindən yenavaz.com-a bildirilib ki, ünvana baxış keçiriləcək. Qeyd olunub ki, ərazinin cari durumu və mümkün təmir işləri dəyərləndiriləcək.